İmişdə də 2000-ə yaxın ot bağlaması olan tay yanıb. Naməlum səbəbdən tayadə başlayan alov qısa müddətdə güclənib. Ev sahiblərinin sözlərinə görə hadisə nəticəsində 2 min ot bağlaması yanıb. Bundan başqa alov həyat quşlarından bir neçəsini də tələff edib. Həmçinin tövlənin bir hissəsi və yaxında olan naqil diləkləri də ziyan çəkib. Hadisə yerinəmişli rayon yanığına mühafizə xidmətinin texnika və cənnəli qüvvəsi cəlb edilib. Alov söndürülüb. 15 ton otdan 8 tonu xilas edilib. Yanığın digər ərazilərə və yaxındakı tikililərə keçməsinin qarşısı alınıb. Hazırda faktla bağlı araşdırma aparılır. Gültəkinəliyeva Aydinya Vərzadə Dünya TV